niyə qədər? Heç bir səhmdarlara və mənə məxsus olan 15%-i yəni ki, 107 milyon manatın 15%-i mənə çatmalı idi. Saxta sənədlər tərtib eləyərək Azərbaycan Xotxoriz'in Azərbaycan işçiləri Faiq Məmmadov və Yunus Abbasov köhnə deməli Əmlak Komitəsinin sədr müavini Şahbazov Rüstəm və Kronos səhmdar Kronos məhdud məsuliyyətli səhmdar cəmiyyətinin sədri Səyyad İlqaroğlu tərəfindən saxta sənədlər yolu, cinayət yolu ilə mənim tanınmışdır. Kərimov Səyid Yusifoğlu 2000-ci ildə özəlləşdirilmiş Qala STG zavodunun 15% ilə şəriki olub. 2008-ci ildə hava limanı yol tikintisi ilə bağlı bu zavodun kompensasiya qarşılığında sökülməsi qərarı alınıb. Lakin o gündən bu yana zavodun digər sahibləri kimi Kərimov Səyid də öz kompensasiyasını ala bilməyib. Qalan olunca salamlarımı göndərirəm. Etdiyim deməli 2010-cu bizdən bu tərəfə etdiyim şikayət ərizələri əsasında olan məlumatları sizə vermək istəyirəm. Birinci növbədə 2000-ci ildə özəlləşdirilmiş Qala STB zavodunun 15%-i mənə çatmalı idi. Prezidentin sərəncamı ilə 2007-2008-ci il sərəncamı ilə Bakı Hava Limanı və Mərdəkən Şöksiyyat qırağında yerləşən bu zavodun həmin yol dişindisindən düşdüyünə görə sökülmüşdür. Sökülmə sərsində verilmiş kompensasiyanın Azərbaycan yol servis tərəfindən alınaraq bu səhmdarlara ödənilməli idi. Ancaq indiyə qədər heç bir səhmdarlara və mənə məxsus olan 15%-i yəni ki, 107 milyon manatın 15%-i mənə çatmalı idi. Saxta sənədlər tərtib eləyərək Azərbaycan Xotxoriz'in Azərbaycan işçiləri Faiq Məmmadov və Yunus Abbasov köhnə deməli Əmlak Komitəsinin sədr müavini Şahbazov Rüstəm və Kronos səhmdar Kronos məhdud məsuliyyətli səhmdar cəmiyyətinin sədri Səyyad İlqaroğlu tərəfindən saxta sənədlər yolu, cinayət yolu ilə mənim tanınmışdır. Etdiyim 10 il ərzində şikayət ərizələrinin heç bir məhəl qoyulmamışdır. Hal-hazırda deməli həm şəhər prokurorundan, respublika prokurorundan və rayon prokurorunda bu məsələlərinin heç bir araşdırma aparılmamışdır. Yanlış məlumatı verilərək güya ki, bu məhkəmədir, məhkəmə getmək lazımdır və yaxud da ki, Azərbaycan Xotxoriz'in verdiyi saxta məktublar əsasında güya belə bir məsələ yoxdur, belə bir sökülmə olmamışdır. Ancaq təsdiqlənmiş sənədlər əsasında, hal-hazırda bu sənədlər məndədir, təqdim edə bilərəm. Həm görünüş var, həm də ki, sübuta getirilmiş sənədlər var. Kesmi icra hakimiyyətinin başçısı Gülağa müəllimin deməli verdiyi məktub əsasında həqiqətən sübut olmuşdur, yoxsa Azərbaycan Xotxoriz servis tərəfindən sökülmüşdür. Respublika prokurorluğu tərəfindən təsdiqlənmişdir bu sökündü, şəhər prokurorluğu tərəfindən təsdiqlənmişdir, rayon prokurorluğu tərəfindən bu sökülmə haqqında təsdiqlənmişdir. Bununla belə bildirmək istəyirəm ki, hələ ki indiyə qədər deməli dövlət məmurları, hansı ki mən yazdığım şikayət ərizələrinə məhəl qoymayaraq, yanlış məlumat verərək deməli bu işin araşdırılmasını monitor edərək cinayətin üstünü örtbasır etmişlər. Hal-hazırda yəqin ki, mən prezidentə göndərdiyim məktubların, şikayət ərizələrinin heç biri yəqin prezidentə çatdırılmayıb. Ona görə xahiş edirəm ki, bu məsələ haqqında geniş araşdırma aparıb və mənə köməklik göstərməli sizdən xahiş edirəm.